Dünyaya gelmedim hayla, harayla. Bir sakit güşede, bir döşteyim ben. Gündüzler güneşle, geceler ayla, seherler kuşlarla görüşteyim ben. Her yerde sema var, güneşli, parlak. Her yerde torpaq var, çeşmesi qedim. Mense bu torpaqdan güneşe bakmak, bu yerin suyundan içmek istedim. Gözüm ne kadar ki işler uzağa, o düzler, dereler görüş məskənim. Budağım havaya, köküm torpağa işleyen qədərdir ülfətim mənim. Durduğum yerindir aldığım nəfəs, mənim açsanımı bu torpaq bilər. Hələ filan ağaç demeyib heç kəs, filan yerdə bitən ağaç deyiblər. Hansı çiçəklər ki burada uyuyar, o çay ki yanımdan axır sübhədək, o yer ki nəğməmi eşidib duyar, mənim kainatım bunlardır demək.